xalq artisti, bizim büyük sənətkarımız, ustad sənətkarımız Arif Babayevin de 85 illik yubiley tədbiri keçirilib. Ötən gün bu tədbir baş tutdu və tədbirdə bizim İlgiz de iştirak edirdi. Dəyərli sənətkarımızı təbrik eləyərək tədbirdən isti görüntüləri ekrana gətirdik. 85 illik yubileyində hər nə qədər səhhəti yerməkdə çətinlik yaratsa da, zarafatından da qalmır. Deyir, bu dəfə oxumağa həvəsim yoxdur, yalnız dinləyəcəm. Özü də qalib əhval ruhiyyəsində. Bir vaxt da belə idi ki, torpağımız alınmamışdı, belə yığıncaq olmurdu. Yığıncaq olmur. Şükür Allah, həsrətin çəkdiyimiz torpaqlar alındı. İndi hemen torpağın üstünde gezirik, yeriyelim. Şimdi felaket olur, neyse olur, o Allah'ın işidir, onu ne diyebilirim. Sağ olun, var olun ki gelirsiniz, bizi ışıklandırırsınız, aparırsınız. Çok sağ olun, ben sizin hamınıza can sağlardırım. Milli Konservatoriyanın rektoru, xalq artisti Siyavuş Kərimi, Dövlət Opera və Balet Teatrının baş rejissoru Hafiz Quliyev sənətkarın Azərbaycan muğam irsinə verdiyi töhfələrdən söz açdılar. Daha sonra alqışlarla o səhnədə yerini aldı. Illik yubiley konsertində tələbələr yetişdirən yetirmələri Arif Babayevin qarşısında sadəcə imtihan vermir, həm də ondan öyrəndikləri sənəti nümayiş etdirirdilər. Mən Bülbül adına ortaq səs müziği məktəbimdə ustadım olub Arif müəllim. Mən ilk qədəmlərimi muğam sənətinə Arif müəlliminin necə deyirlər o oxumaqları ilə öyrənmişəm. Və buna görə Arif müəllimə öz təşəkkürümü bildirirəm. Və bütün muğam dünyasında olan bugün bütün sənətkarlar burada həvəslə, eşqlə Arif müəllimin başına cəm olublar. O cümlədən mən çox eşqlə bugünkü gün bizim bayramımızdır, muğam bayramıdır. Biz həm də fəxrlə bu bayram, bu tədbirdə iştirak edirik tələbəsi olaraq. Təbii ki, Arif müəllim bizim sənətimizdə, milli musiqimizdə çox böyük rolu var. Bu danılmaz fakt. 60 ildir, 70 ildir bu sənətə xidmət edən bir sənətkardır, o zaman sənətkardır. Bunu biz görmüşük, bilirik və hal-hazırda da bu belə davam edir. Muğam irsimizin yaşadılmasında birgə xidmət etdikləri sənət yoldaşları, ustad həmkarları da onu təbrikə gəlmişdilər. Arif müəllim elə ustadlarımızdan olub, hər zaman həm dərslərində, həm nəsihətlərində Azərbaycan klassik muğam məktəbinin davam elənməsi üçün çalışıb. Yəni, ancaq sırf klassika xidmət edib, klassik muğamlarımıza xidmət edib və tövsiyələri də digər tələbələrə, gənclərə muğam müsabiqəsində o olub ki, klassik muğamlarımıza, yəni xələr gətirməyin, yad boğazlar gətirməyin. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasının amfiteatrından konserti izləyən tələbə ordusu üçün bu tədbir həm də bir ustad dərsləri sayılırdı. Bu qədər peşəkar xanəndəni bir gündə dinləmək fürsəti hər an ələ düşmür axı. Mənim 10 sinifinə gəlməyim səbəbi Arif müəllimin oxuduğu tamaşalar Leyli Məcnun, Şah İsmail, ondan sonra Əsli Kərəm. Bunlara baxmışdım və mən deyərdim ki, bu sənətə Arif müəllimin səsi ilə gəlmişəm. Çox tələbələr yetişdirib, hamısı da bugünləri professional müəllimdirlər. Və bugünləri Arif müəllimin yanında çinçiyini işləyirik onlar. Milli Konservatoriyada dərs deyirik. Mən Arif müəllimlə bugün də öyrənirəm və Allah ona ömür versin, nə qədər sağdır. Biz ondan bəhrələnəcəyik, öyrənəcəyik ondan. Tələbələr var, tələbələrin tələbəsi var. Ona görə elə bu göstəricidir ki, Arif müəllim həqiqətən də pedagoji fəaliyyətdə həmişə, necə deyələr, bizi hazırlaşdırırdı nəyə? Mükəmməlliyə. Çox ciddi müəllim idi. Üstadım Allah can sağlığı versin, var olsun.
dünya durdur, can dursun. Arif Babayev Azərbaycan klasik muğam ifaçılığının ən zəngin nümunələrindən olan Leyli və Məcnun operasının ən uğurlu məcnunlarından biri hesab olunur. Musiqi əsərinin yaşaması üçün onlarla qəhrəman yetişdirən Ustad xanında kimi də tarixə düşüb.